Salam, sabahınız xeyir. Şahdağ Milli Parkın ərazisindəyəm. Qaranohur gölünə səfər eləməyi planlaşdırdım. İnşallah ki, çıxıb bu gözəlliyi görmüş olarıq. Bu təbiəti mütləq gəlin görün. Üçüncü dəfədir bura qalxıram. Bu dəfə yayda qalxmışam, bir dəfə qışda qalxmışam. Bu da payız fəslidir. İnşallah ki, yazda da bir dəfə qismət olar, qalxarıq. Hər fəsli başqa gözəldir Qaranohurda. Qaranohurun ən çətin yerdir bura, son 600 metr. Çətin deməzdim, sadəcə biraz alçıqlı və sürüşkəndir. Düzdür, qalxmaq üçün yerlər tutublar, amma yenə də təhlükəlidir. Meşə duman çökür, amma düzgün yoldayıq. İşarələr də bunu göstərir. Gölə çatmağımıza çox az qalıb. Bu da o məşhur Qaranohur yolu. Təbiətin hər rəngi var burada. Gölün möhtəşəmliyinə baxın. Duman da çəkilib. Daha mənzərəli görünür. Qaranohur səfəri də belə bitdi. Geri dönüşdəyik. Yarım saata qoruğun çıxışına çatacaq.